Ali Bey, Türkiye Cumhurbaşkanı Erdoğan, Putin'in bu ay Türkiye sefer edeceğini deyip, sizce Rusya'nın Karadeniz taxıl razılaşmasına qayıtması için irəli sürmüş şərtlər nə dərəcədə realdır? Bu arada Rusya rublu rekord dərəcədə aşağı inib, 1 dolar 100 rublu aşıb. Buna baxmayaraq, Rusya həm qonşuluqda, həm də uzaq Afrika ölkələrində ölkələrin daxili işlərinə qarışmaqdan çəkinmir. Son aylar ərzində 6 Afrika ölkəsində dövlət çevrilişi olub ki, onların da bir çoxundan Rus Wagnerçiləri çıxıb. Sizcə Kremlin misyonerlərinin bu ölkələrdə missiyası nədir və bizim üçün bu nə deməkdir? Sevinç xanım, əvvəla dəqiqləşdirək ki, deməli, bu müsahibə başlanmaq ərəfəsində mən məlumata rast gəldim ki, ola bilsin ki, avqust ayında Putinin Türkiyəyə gözlənilən səfəri baş tutmasın. Ya bu səfər sentyabr ayına qala bilər, ya da ola bilər ümumiyyətlə Putin gəlməsin, bəlkə Türkiyə prezidenti Erdoğan Moskvaya geçsin. Deməli, işlər o qədər də qaydasında getmir. Bu nəyi göstərir? Bir tərəfdən, ola bilsin ki, Putinin qorxusunu göstərir. Putin ümumiyyətlə beynəlxalq cinayət məhkəməsi tərəfindən artıq haqqında order verilmiş bir insandır. Özünə çox böyük təhlükə görür. Ola bilsin ki, xaricə getməyə ehtiyatlanır. O cümlədən Türkiyəyə getməyə də ehtiyatlanır. Əvvəldən ekspert dairələrində belə bir fikir var idi ki, ola bilsin ki, Putin hansısa bir bəhanə ilə artıq Türkiyəyə səfərdən yayına bilər. İndi bu məlumatın yayılmağı ki, artıq səfər ən azı avqusta alınmayacaq, ya sentyabra qalacaq, ya da ümumiyyətlə Putin gəlməyəcək, Erdoğan gedəcək Moskvaya. Bu, o versiyanı gücləndirir. İkincisi, deməli, Rusiya özünü çox çətin vəziyyətə salıb. Deməli, bir tərəfdən o böyük dövlət iddiası ilə sona qədər gedirlər, asıb kəsirlər hamını, taxıl razılaşması ilə bağlı o maksimal tələblərini qoyurlar. Amma o bir tərəfdən axı Rusiya artıq o Rusiya deyil. Rusiyanın təcridi güclənir. Artıq Türkiyə özü, hansı ki bir il bundan qabağa qədər, məsələn, çox ciddi şəkildə Rusiyaya referanslar edirdi, amma Türkiyənin özünün artıq bir mənalı mövqeyi var və bu mövqe Ukraynaya dəstək mövqeyidir. Biz bu barədə danışmışıq, onun üzərində çox dayanmaq istəmirəm. Eləcə də Rusiyanın son zamanlara qədər ümid olduğu ölkələr, hansılar ki aydın bir mənalı mövqe qoymamışlar ortalığa, onlar da artıq şərti olaraq anti-Rusiya mövqeyinə keçməkdədirlər. Xüsusilə bu yaxınlardan Səudi Ərəbistanında keçmiş, baş vermiş bu ciddi görüşü çox ciddi məsələ idi. Deməli, mən bilmirəm, tam izləyə bilmədim, sizin proqramlarda bu müzakirə olunub yoxsa yox. Deməli, həmin görüşdə 42 dövlət iştirak edirdi və onların bir çoxu Rusiya-Ukrayna savaşında mövqeyinə görə çox önəmli idi. Nəyi nəzərdə tuturam mən? Yəni, məsələn, böyük İ20-likdə Rusiyanın potensial olaraq özünə yaxın gördüyü, o cümlədən BRICS-də tərəfdaş hesab elədiyi ölkələr, Çin, Hindistan, həmin Səudi Ərəbistanı özü, Cənubi Afrika Respublikası, bunlar hamısı iştirak edirdilər, Argentina iştirak edirdilər deməli həmin bu ciddi görüşündə və Zelenskinin təkliflərinin əsasında gedirdi müzakirə. Ərazi bütövlüyündən gedirdi söhbət. Ukraynanın ərazi bütövlüyünün əsasında sülhdən gedirdi söhbət. Təkcə bu bəhs eləyir. Başqa kimin nə deməyindən asılı olmayaraq. Əgər Ukraynanın ərazi bütövlüyünü Hindistanda, Çində, Səudi Ərəbistanda, Cənubi Afrika Respublikasıda, Argentinada, yəni böyük 20-də olan ölkələr, hansılarla ki Rusiyanın hələ Braziliyada həmin ölkələrə müəyyən ümidləri var idi. O ölkələrin hamısı artıq bu mövqeyə gəlirlərsə, bu, Rusiyaya vurulmuş çox ağır zərbədir və o cümlədə biraz əvvəl qeyd elədiyi Türkiyənin bir mənalı şəkildə Ukraynaya dəstəyi və ciddi görüşündə Misrin də iştirak eləməsi. Məsələn, Rusiya çox ümidli idi Sisi hakimiyyətinə. Axı, heç bir ideologiya yox ortada, hüquq yox. Rusiya nəyə ümid edir? Xarici siyasətində ona ümid edir ki, harada hakimiyyətlər xalqları əzirsə bizim dostumuz. Hakimiyyət xalqı əzməlidir. Rusiyanın, bax, bugünkü Putin hakimiyyətinin ideolojisi budur. Hansı hökumət xalqına zülm eləyirsə, yumruğunu xalqının başının üstündən əskik eləmirsə, onlar yaxşı hökumətdir və bizim dostumuz olmalıdır. İdeologiya ancaq budur. Başqa bir ideologiya yoxdur. Nə təklif eləsin ki, Rusiyaya, dünyaya? Və ona görə, məsələn, Sisi hakimiyyətindən, Misir
hazırki hakimiyyətindən də umacağı vardı. Ümid edirdilər ki, yaxşı münasibətləri olacaq. Olmadı. O da gedib qoşuldu Səudiyyə Ərəbistanındakı həmin o toplantıya. Və beləliklə, Rusiya geniş mənada təklənib əslində. Amma boynunu almır. Danışanda yenə də həmin o keçmiş iddiaları ilə danışır və taxıl razılaşması ilə bağlı da iddiaları əvvəlki kimi qalır. Mən hesab edirəm ki, Türkiyə Prezidenti Erdoğanın Putini taxıl razılaşmasına qayıtmağa israr eləməyə, onu inandırmağa imkanları var. Mümkündür bu. Nəyə görə bu mümkündür? Bilirsiniz, artıq Qara Dəniz Rusiya donanması üçün təhlükəli bir dənizə çevrilir. Biz bir dəfə bu barədə danışmışdıq. Rusiya bu Ukraynaya mənasız hücumu ilə ona gətirib çıxardı ki, şimalda, Avropanın şimalında Finlandiya kimi, İsveç kimi önəmli ölkələr NATO-ya daxil olmaları ilə, indi İsveçin ki hələ formal olaraq qalır, amma olacaq hamı qəbul edir ki, Baltik dənizi olur NATO-nun daxili dənizi, daxili gölü. Və Rusiyanın 300 il ərzində formalaşdırdığı Baltik donanması və o cümlədən Kaliningraddakı böyük qarnizon əslində NATO-nun ovcunun içində bir günün içində əsir vəziyyətinə düşürlər. Təqribən oxşar vəziyyət Qara dənizdə yaranır. Baxın, ardıcıl son vaxtlar Ukraynanın Kırma zərbələrinə baxın. Kerçdəki Kırım körpüsünə zərbələrinə baxın. Qara dəniz donanmasında gəmləri bir-birinin ardınca batırmağına baxın. Deməli, gündən günə Ukraynanın Qara dənizdəki Rusiya donanmasına atəş imkanları artır. O cümlədən, deməli, Qara dəniz donanmasının mərkəzi qərargahı olan Sevastopola hücum imkanları artır. Artıq gəlib buxtada vururlar. Sevastopol buxtasında vururlar Rusiya gəmilərini. Əgər Qara dənizdə bu taxıl razılaşması alınmasa, bu nəyə gətirib çıxaracaq Rusiya üçün? Bir tərəfdən Rusiyanın indi azacıq ümidi qalıb dünyadan tam təklənməmək üçün Afrika ölkələrinə. İndi bu yaxınlarda Rusiya Afrika sammiti keçirildi. Məsələn, axırıncı dəfə 46 ölkə başçısı gəlmişdi. Bu dəfə 17 gəldi, amma 17 də çoxdur Rusiyanın bu günündə. Deməli, hələ Afrikadan tam üzülüşməyiblər Rusiya ilə. Amma bu taxıl razılaşmasına Rusiya getməsə, Afrikada mövqeləri zəifləyəcək. Bu bir arqumentdir Erdoğanın əlində. İkincisi, Ukrayna rəsmən, Ukrayna NATO şurası vasitəsilə müraciət edib ki, NATO gəmiləri müşayiət eləsinlər taxıl tankerlərini, taxıl gəmilərini. Prinsipcə, günün birində Ukrayna bu qərara gəlsə, Rumuniyanın, Bolqaristanın, Türkiyənin gəmiləri başlasalar o taxıl gəmilərini müşahidə eləməyə, Rusiya NATO ilə müharibəyə mi gedəcək? Belə bir imkanı varmı? Bunun olması da başqa bir təhlükədir. Və nəhayət, əgər Qara dənizdə nizam yaranmasa, yəni Rusiya Ukraynanın taxıl satmasına imkan verməsə, Ukrayna da Rusiyanın neft satmasına imkan verməz. İndi Rusiya neftinin böyük bir hissəsi Novorossiysk limanı vasitəsilə daşınır. Hətta bizim qardaş Qazaxıstanın nefti də böyük ölçüdə oradan daşınır. Əgər eyni təhlükəni Ukraynada başlasa Rusiya tankerlərinə qarşı tətbiq eləmək onda necə olacaq? Ona görə də mən hesab edirəm ki, hələ də Türkiyənin imkanı var ki, Putini taxıl razılaşmasına qaytarsın. Və nəhayət, niyə görə məhz Türkiyənin var bu imkanı? Çünki Türkiyə NATO gəmilərinin Qara dənizə girişini saxlayıb Montreal razılaşmasına görə onları da buraxmır. Təkcə Rus gəmilərini yox, NATO gəmilərini də buraxmır ki, ora döyüş alandır. Amma Türkiyənin manevr imkanı var. Humanitar məqsədlərlə sabahları üzü dönsə, Rusiyadan tamam əli üzülsə, Türkiyə humanitar məqsədlərlə NATO gəmilərini buraxar Qara dənizə və Qara dənizdə olar NATO-nun daxili gölü elə Baltik dənizi kimi. Yəni Rusiyaya qarşı Türkiyənin əlində belə bir çox ciddi bir arqument var. Ona görə də hesab edirəm ki, Türkiyənin hələ də Rusiyaya qarşı sanksiyalara qoşulmaması, NATO gəmilərini Qara dənizə buraxmaması hələ də Türkiyə liderinə bu imkanı verir ki, Putinə ciddi təzyiq eləsin və onu taxıl razılaşmasına gətirib çıxarsın. Qaldı ki, deməli, Afrikadakı çevrilişlərə Rusiyanın müdaxiləsi, bilirsiniz, Rusiya özünü çox ciddi davana salıb. Çox ciddi davana salıb. Həddindən artıq bu səhv siyasətin nəticəsində ölkəni qoyublar bütün sivil dünyaya qarşı durma vəziyyətinə və biraz əvvəl dediyim kimi bütün ümidlərini, stavkalarını ona yönəldiblər ki, dünyanın harasında bir başpozuq varsa, bir qəddar diktator varsa, bir belə deyə avantürist çevriliş yolu ilə hakimiyyətə gələn varsa, onları alaq himayəmizin altına.
Və bu baxımdan sizin də dediyiniz kimi, mərkəzi Afrikada bir-birinin ardınca 6 ölkədə çevrilişlər olub. Onların bir çoxunun artıq himayəsini Wagner götürüb üzərinə. Onlar yer gəlmişkən Fransız dilli Afrika ölkələridir əsasən. Orada çevrilişlər olub. Çünki onlarda güclü dövlət mexanizmi yox idi. Və Wagner bir neçə min nəfər hərbçi ilə o dövlətlərin taleyini həll edə bilirdi. Yəni, bunlar əslində iflas etmiş dövlətlərdir. Düz əməlli ölkədə Rusiya bunu eləyə bilməz. İndi də sırada Niger gəlir. Nigerdə də belə bir çevriliş eləyiblər. Amma bunu Amerika mənbələri də təsdiq edirlər ki, Nigerdəki çevrilişi də o prezidentin şəxsi mühafizəsinə rəhbərlik eləyən şəxs öz təşəbbüsü ilə eləyib. Çünki prezident hazırlaşırdı o mühafizə dəstəsini buraxmağa. Yəni oradakı qiyamçı əslində hansısa bir geopolitik oyunun tərkib hissəsi olaraq yox, bilavasitə özü hakimiyyəti ələ keçirməkdən ötürü bunu eləyib. Amma indi kömək məqsədi ilə əlbəttə ki, onlar ruslara müraciət edirlər, orada Rusiya bayrağı qaldırılır. Amma əslində çevrilişi Rusiya eləməyib. Yəni, biz Rusiyanın biraz olduğundan da artıq göstərməyək. Rusiyanın o imkanları yoxdur bu saat. O, Afrika qitəsində ümumiyyətlə Wagner işləyirdi. Wagnerin özünün də taliyyə küşdən asıldı hal-hazırda. Wagnerin özünün məhv olması məsələsi var gündəmdə. Zatən Wagneri Putin hal-hazırda məhz Afrikanın xatirinə sıradan çıxarmır. Çünki Afrikadakı 4 ölkəni faktik olaraq bugünə qədər Wagner Rusiya üçün idarə edir. Amma Rusiyanın Afrika ölkələrinə verəcəyi heç nə yoxdur. Mən bu yaxınlarda Rusiyanın mərkəzi kanalında Rusiya politologlarının bir müzakirəsinə baxırdım. Onlar özlərinin Afrika siyasətlərini müzakirə edirdilər ki, onlar deyirlər ki, bizim cəmi bütün Afrika ilə 54 ölkə ilə illik ticarətimiz 17 milyard dollardır. Avropa Birliyinin və ABŞ-ın bizdən 10 dəfə çoxdur hər birinin ayrılıqda. Çinin 12 dəfə çoxdur dövriyyəsi və hətta, onlar hətta deyirdilər, Türkiyənin belə Afrika ilə ticarət dövriyyəsi Rusiyadan çoxdur. Yəni, Türkiyə Afrika ilə ötən illərdə daha sıxışlayıb, daha ciddi iqtisadi əlaqələr qurub, nəinki Rusiya. Rusiya nə verə bilər ki, özü? Rusiyanın özünün indi sizin sualınızda da var. Rublu bir il olmayıb, 6 ayın ərzində 38% dəyər itirib, müharibənin əvvəlindən 50% dəyər itirib, Rusiyanın rublu uçur, rezervləri yox, özü iqtisadi fəlakətin bir addımlığında, dünyadan təcrid olunub BMT baş məclisində onun xeyrinə 5-6 izqoy təcrid olunmuş ölkə səs verir. Rusiya nə verə bilər ki, özünün texnologiyası yox, bütün işi peşəsi, deməli, dünya ölkələrindən müasir texnologiya oğurlamaqdır. Çip dalıcam gəzirlər hamısı, bu saat deməli GRU-nun, FSB-nin agenturası bütün dünyadan hər yerdən oğurluq yollarla çip daşımaqla məşğuldur. Çünki özləri istehsal edə bilmirlər. Geridə qalıblar, kapital yox, ideya yox, dəyər yox, texnologiya yox. Nə verəcək Afrikaya Rusiya? Ona görə də hesab edirəm ki, bu Nigerdəki məsələlər də Rusiyanın xeyrinə bitməyəcək. Orada artıq Afrika ölkələri özündə güc tapıblar. Qərbi Avropa, Afrika İqtisadi Birliyi artıq qərar verib ki, müharibə variantı, hərbi müdaxilə də daxil olmaqla Nigerin qanunlu şəkildə seçilmiş yer gəlmişən demokratik seçilib Nigerin sonuncu deməli prezidenti Bazoum onu geri qaytarmaq üçün artıq qərar veriblər. Yəni həmin o zolaq hətta belə deyək, dünyanın yurisdiksiyasından çıxsa da, beynəlxalq hüquq qaydalarını tanımasa da, Malidir, Burkina Faso'dur, indi Nigerdir, tutaq ki, bu ölkələr çox ciddi şəkildə təcrübə məruz qalacaqlar. Yəni, onlar da Afrikanı təmsil eləməyəcəklər. Ona görə də hesab edirəm ki, Rusiya dünyada təcrübə güclənir. Baxın, BMT baş məclisində mütləq mənalı təklənib. Bu yaxınlarda Avropa Birliyi, Latin Amerikası sammiti keçirildi. Latin Amerikasında mütləq mənalı təklənib. Hətta Venezuela belə Rusiyanın əleyhinə olan müddialara etiraz eləmədi o razılaşmada, o yekun sənəddə. Afrikadakı vəziyyəti danışdıq, böyük 20-likdəki vəziyyəti danışdıq, BRICS-dəki vəziyyəti danışdıq. MDB-də də həmçinin Rusiyanın günü-gündən süquddan başqa alternativi qalmır. Ona görə də hesab edirəm ki, Rusiyaya ümid olub Azərbaycanın da başı dərdə salmaq istəyənlər bu ibrətləri götürsünlər, Rusiyaya ümid olub uzağa getmək olmaz.